Biz hamımız, mən özümü də bura qatıram, hökumət üzvləri, deputatlarımız gedirik, tez görüşlər keçiririk insanlarla və yaxud deyək ki, onları qəbul edirik, tez də qayıdırıq, ay Allah tez qayıdaq. Niyə? Çünki özümüzü qoruyuruq. Qorxuruq ki, qabağımızdakı o cəmaat ki var, o cavanları qaçıb xaricə, özləri zəlil vəziyyətində əhalinin 80% ancaq nənəsinin, babasının pensiyalarını gözləyir, iş yerləri yox, nə xəstəsi müalicə elətdirəmir, qızın ərə verə bilmir, oğlunu evləndirə bilmir, bir yaxşı iş tapır, gecə gündüz deyir, ay Allah, mənə bir donalışıq qismət elə, onların ağrısını ürəyimizə keçər. Ona görə, çünki özümüzün bir çoxlarımız, valideynlərimiz, özümüz, ailələrimiz və bu şəraitdə yaşamışıq vaxtı ilə və yaxud ona görə özümüzü qoruyuruq, biz özümüzü qoruyuruq. Bəs xalqımız, bəs bu gün zəfər qazanan, bu prezidentimizə, Mehriban xanıma, indi bazı zərzələr danışdım, nə qədər bizim o regionda cəmaat duasıdır, o ayrılan vəsaitin nə qədər evləri bərpa olub, neyinib. Bəs biz indi orta pildə əhali, bu xalq üçün neyinirik? Və elə biz olmalıdır 10%, 15% imkanın əhali, bir də kasıb əhali. Ara boşluq, biz də qaçaq onlardan, cəmaatdan qaçaq, onların varlanması üçün bir tədbir görməyək. Cənnət qoxulu şəhidlərimizin ailələri üçün, onların qazilərimiz üçün, veteranlarımız üçün, onlar üçün mənə elə gəlir ki, bütün nazirliklər kurasiyalardan yığılıb bir ayrıca komitə xidmət yaratmaq lazımdır ki, bunların dərdi səri ilə bir dəfəli bunlar məşğul olsun. Və yaxud deyək ki, 5 dəqiqə çox çıxış eləmək istəyirdim mən. Təşəkkür edirəm, vaxtınızı alın. Tahir müəllim, çıxış eləyin, sizin sözünüzü kimdir kəsin? Buyurun. Ancaq ki, niyə deyirsiniz ki, qaçırlar? Kim qaçır? Xalqdan deputat qaçır. Buyurun. Buyurun. Təşəkkür edirəm, xanım sədrinə. Mən özüm, deyirəm, hesab edirəm bir sonunda. Onda tək halda deyəcəm, halda demin. Bu boşda deputat burada oturur. Qaçanlarımız var, məmurlarımız gedir, görüşü gəlir. Mən demirəm, hamısı belədir. Xeyirxahlıq da eləyirlər, cəmatın qarşısında qalanlar da var, onların maddi təminatı ilə məşğul olanlar da var. Amma çox vaxtı belə situasiyadan gəlirik. Bu cəmatın içində oluruq, biz görürük.